Kədəriniz, kədərimiz, sevinciniz, sevincimizdir deyən Türkiye her zaman sözünə sadiq olub. Biz bir millet, iki dövlətik. Qardaş ölkə 44 günlük vətən müharibəsində mənəvi dəstək göstərərək bir daha bütün dünyaya Türkiye-Azərbaycan qardaşlığını nümayiş etdirdi. Türkiye olarak tüm imkanlarımızla ve tüm kalbimizle dost ve kardeş Azerbaycan'ın yanındayız, yanında olacağız. Türkiye-Azərbaycan dostluq, qardaşlıq münasibətləri uzun illərdir özünü müxtəlif sferalarda sübut edib. Hər zaman yanımızda olan qardaş ölkə haqq davamızda da öz mənəvi dəstəyini göstərdi. Fevralın 26-sında tarixi mətbuat konferansında da Prezident İlham Əliyev Türkiyənin Azərbaycana olan dəstəyini xüsusilə vurğuladı. Türkiyə və Azərbaycan iki qardaş ölkə kimi dünya çapında bir-birinə ən yaxın olan ölkələrdir. Müharibə dövründə ilk günlərdən əziz qardaşım Sayın Cumhurbaşqanının açıqlamaları ki, Azərbaycan yalnız deyil, Türkiyə Azərbaycanın yanındadır, bir çoxları üçün bir mesaj oldu, siqnal oldu ki, kənarda durun, Azərbaycana mane olmayın. Azərbaycanla Türkiyə arasında hərbi əməkdaşlıq da ən yüksək səviyyədədir. Dövlət başçısı bəyan etdi ki, dünya miqyasında ən güclü ordular sırasında və NATO'da güc baxımından ikinci olan Türk ordusunun Azərbaycanda kiçik modelini yaratmaq izmindəyik. Artıq bu sahədə əməli praktiki işlərə start verilib. Azərbaycan-Türkiyə dostluğu, qardaşlığı strateji münasibətlərinin ən yüksək səviyyəsində davam etməkdədir. Azərbaycan dövlətinin Türkiyə modelini bir əsas alaraq Azərbaycan ordu sistemini yenidən gücləndirilməsi və bütün müasir silahlarla və eyni zamanda müdafiə və hücum taktikalarının hər birisini ümumiyyətlə Türkiyə modelini Azərbaycan ordusuna tətbiq etməklə bölgədə və regionda bizim daha da ordumuzun daha da güclənməsinə və qüvvətlənməsinə səbəbiyyət verəcəkdir. Vətən müharibəmizdə olduğu kimi zəfər qazandıqdan sonra da qardaş ölkə dəstəyini davam etdirir. Çünki biz haqq yolunda irəliləyirik. Müharibə başa çatandan dərhal sonra ərazilərin minalardan təmizlənməsində iştirak etmək və istehkamçılarımıza treyninqlər keçirilməsi üçün Türkiyə Müdafiə Nazirliyindən 100-dən çox mütəxəssis ezam edildi. Həmçinin düşmən əsarətindən azad olunan torpaqlarımızda minaların daha təhlükəsiz və vaxta qənaətlə təmizlənməsi məqsədilə Türkiyədən müasir texnikalar ölkəmizə göndərildi. Biz sürekli iki devlet bir milletiz dedik ama hiç bu kadar iliklerimize kadar yaşamımızın her boyutuna yansıtarak hissettiğimizi hatırlamıyoruz. Çok üst düzey bir birlik, beraberlik örneği sergilenmektedir. İşte bunun sahaya yansımasını açık bir şekilde görüyoruz. Daha önceleri başlatılan birçok sahadaki işbirliği artık daha da fazla genişlemekte, daha etkin hale gelmektedir. Bölgənin sabitliyini qorumaq məqsədindən Türkiyə-Rusiya birgə monitoring mərkəzinin fəaliyyətə başlaması da çox önəmli addımlardan oldu. İşğaldan azad olunan ərazilərimizdə bərpa işlərinə Türkiyə şirkətləri də cəlb edildi. Bir millət, iki dövlət dedik, bunu sadəcə sözdə yox, əməldə də sübut etdik. Şəlalə Qəşirinova, Şəhriyar Rəhmədli, ATV Xəbər.